Bugün çox müzakirə olunan mövzulardan biri haqda danışmaq istəyirəm. Siyasi partiyalar haqqında Milli Məclisin təsdiqinə göndərilən qanun layihəsi barəsində. Hakimiyyət nümayəndələri yeni mərhələnin başlandığını və yeni qanuna ehtiyac yarandığını əsas gətirərək Avropa standartlarına uyğun qanun layihəsi hazırlandığını deyirlər. Müstəqil ekspertlər və ictimai-siyasi fəallar isə yeni qanun layihəsinin siyasi partiya institutunun məhv edilməsinə xidmət etdiyini deyirlər. Odur ki, qanun layihəsini oxuyub, inkişaf etmiş dövlətlərin təcrübəsini öyrənib, beynəlxalq sənədlərə göz gəzdirib, işin əslini araşdırdıq. Siyasi partiyanın ümumi qəbul olunmuş anlamı budur. Eyni maraqları bölüşən insanların cəmləşdiyi siyasi təşkilatdır və məqsədi də hakimiyyətdə və dövlət idarə etməsində təmsil olunmaqdır. Bu, demokratiyanın verdiyi ən böyük imtiyazdır. Faydadır ki, hakimiyyətə bir qrup yələnmir. Əksinə, güclü sosial bazası olan ayrı-ayrı siyasi qruplar, yəni partiyalar arasında hakimiyyəti, dövlət idarə etməsini bölüşürlər. Bir anlıq təsəvvür edin ki, hakimiyyətin başında İlham Əliyevdir. Lakin parlament bütünlükdə onun iradəsi ilə formalaşmayıb. Yəni, heç də 125 nəfərin hamısı ona biət edən şəxslər deyil, qanun layihələri məclisə prezident aparatından gəlmir və məclis də notarial kontor kimi bu layihələri təsdiq edib, qanun donu giydirmir. Parlamentdə həqiqətən də müstəqil və hakimiyyətin nəzarətində olmayan, sözün əsl mənasında siyasətçilər yer tutublar və sayları heç də az deyil. Xəyal qurmağa davam edirik. Parlamentdəki hər iclasın bütöv yayımına baxa bilirik. Əsil siyasətçilərin çıxışlarını, onların icra edici hakimiyyəti necə sorğuladıqlarını, nazirlərin hesabatlarına etirazlarını, korrupsiya faktlarını parlament tribunasından səsləndirmələrini və hesabat tələb etmələrini, iqtisadi azadlıqlar gətirən, hakimiyyətin monopoliyasını dağıdan, ölkədə azad rəqabət mühiti yaradan qanun layihələrinin parlamentə müzakirəsinə gəldiyini görürük. Yəqin ki, bunları xəyal etdikcə, bir anlıq ruhunuz oyandı, ürəyinizdə ümid, inam yarandı, nəsə etmək istəyi baş qaldırdı. Əslində, siyasi pluralizm çox partiyalıq elə budur. Müxtəlif siyasi baxışların cəmləşdiyi qrupların müsbət mənada yarışı. Hakimiyyət bütünlüklə bir əldə cəmlənə bilmir. Ölkəyə həqiqi çox partiyalı siyasi sistem buna görə lazımdır. Bu, bizim real ola biləcək xəyalımızdır. Əslində, siyasi partiyanın məqsədi iqtidara sahib olmaqdır, iqtidar vasitəsilə öz ideyalarını gerçəkləşdirməkdir. Bu da indiki durumda real deyil. Bugünkü reallığımız belədir. Ölkədə 59 siyasi partiya rəsmi qeydiyyatdan keçib. Onların da hardasa 46-sı İlham Əliyevin yeni siyasi layihəsində, yəni yeni siyasi konfigurasiyada cəmləşib. Bunun daha sadələşdirilmiş adı dialoqdur. Yeni dövrdə siyasi dialoqu daha da dərinləşdirməliyik. Bu prosesə start verildi müharibədən əvvəl və hesab edirəm ki, qısa müddət ərzində yaxşı nəticələr əldə edildi. Əslində, dialoq adı altında bir siyasi qurumun monoloqudur, yəni mövcud hakimiyyətin ayaqda qala bilməsi üçün bu partiyaları bir araya gətirib dəstək nümayiş etdirməkdir. İşin mahiyyəti bundan ibarətdir ki, hakimiyyətin ömrünü uzatmaq üçün bu partiyalar müxalifət adı altında cəmiyyətlə işləyir və manipulyasiya edirlər. Cəmiyyəti daha da apatiyaya sürükləyirlər. Əvəzində isə hakimiyyətdə cib partiyaları adlandırılan bu siyasi birlikləri bəsləyir. Onların mövcud ola bilmələri üçün müəyyən qədər tələbatlarını ödəyir. Bütövlükdə bu dövlət həyatına fayda vermə istiqamətində partiyalar çalışmalıdır. Yəni, hakimiyyət uğrunda rəqabətdə elə bir reallıq yaranıb ki, bu rəqabətdə partiyaların yaxın gələcəkdə müəyyən dərəcədə hazır olması, güclü olması imkanları, perspektivləri yoxdur. Alman sosioloqu və filosofu Max Weber partiyaların yaranmasını və ortaya çıxmasını üç mərhələyə bölür.
Yəni, tarix boyu meydana gələn ayrı-ayrı maraq qrupları sonda bugün bildiyimiz siyasi partiyalar şəklində siyasətin əsas subyektlərindən biri oldular. Weber'e göre birinci mərhələdə bu maraq qrupları feodallar ve zadəganlardan ibarət idi. İkinci mərhələdə yenə də zadəganlar, onların yaxın ətrafı, lakin onlarla yanaşı artıq yeni təbəqə. Vətəndaşlar bu maraq qruplarına daxil edilər və ictimai həyatda siyasi klubları formalaşdırmışdılar. Sonuncu, üçüncü mərhələ isə bugün bildiyimiz kütləvi siyasi partiyalardır ki, siyasi həyatda aktiv rol oynayırlar və hakimiyyətin dəyişkənliyini təmin edirlər. Nə qədər paradoksal olsa da, İlham Əliyevin Azərbaycanda etmək istədiyi mahiyyətcə birinci və ikinci mərhələlərdir. Yəni, hakimiyyətə yaxın və onun maraqlarına uyğun olan qruplardan ibarət siyasi partiyalar formalaşdırmaq. İlham Əliyevə aid Milli Məclis bugün bu sistemi qanunla tənzimləyən layihə üzərində işləyir. Bütün demək olar ki, partiyalar arasında bir özünü siyasi qurum adlandıran antimilli şuranı əgər biz istisna etsək, bütün siyasi qüvvələr diyaloqa meyil göstərmişlər, bizim təşəbbüsümüzü alqışlamışlar. Müqavimət göstərməyən bir şey dəyişmək asandır. Avtoritar hakimiyyətlər ona görə də ilk növbədə cəmiyyətdə müqaviməti qırırlar. Hakimiyyətə qarşı müqavimətin önündə siyasi partiyalar durur. 2003-cü ildən bu yana İlham Əliyev hakimiyyəti tam olmasa da ölkədəki siyasi partiyaların müqavimətini müəyyən qədər qıra bilib. Milli Məclisin təsdiqinə təqdim edilən yeni qanun layihəsinin əsas ideyası da buna yönəlib. Müxalif siyasi partiyaları tamamilə yox etmək və gələcəkdə yaranışını belə mümkünsüz etmək. Özü də qanunla mümkünsüz etmək. İkinci prinsip, bütün bu müasir tələblər, Avropanın tələbləri filan öz yerində. Amma Azərbaycandakı bu sistemin xüsusiyyətləri qanunda mütləq öz əksini tapmalıdır. Biz indi Avropaya inteqrasiya edirik bütün sahələrdə. Amma milli xüsusiyyətlər həllici, aparıcı amildir. Milli Məclisin saytına ilk dəfə qoyulan layihədə belə bir mürtəci müddəa vardı. Partiyanın təsis edilməsi üçün tələb edilən 200 təsisçinin hamısı son 20 ildə ölkə ərazisində yaşamalı idi. Məsələ burasındadır ki, bugün Azərbaycanda siyasi iddiası və aktiv olan insanların demək olar ki, hamısı bu və ya digər səbəblərdən həyatlarının müəyyən dövrünü xaricdə yaşayıb. Bu müddəa ilə onu göstərirdi ki, avtoritar hakimiyyət yeni nəslin siyasi təşkilatlanmasının qarşısını bu şəkildə almağı düşünürdü. Halbuki, Azərbaycanda prezidentliyə namizəd olmaq üçün tələb olunan şərt 10 il ölkədə fasiləsiz yaşamaqdır. Partiya təsisçisi prezident vəzifəsindən bu qədərmi önəmlidir? Azərbaycan reallığına görə digər nəzərə çarpan absurd müddəa siyasi partiyanın dövlət qeydiyyatından keçməsi üçün 10 min partiya üzvünün olması tələbi idi. Əlbəttə ki, Azərbaycan kimi qapalı və siyasi iştirakçılığın yox dərəcəsində olduğu apolitik cəmiyyətdə 10 min üzv cəlb etməklə yeni siyasi partiya yaratmaq sadəcə mümkünsüzdür. Bir xeyli müzakirələrdən və tənqidlərdən sonra layihə dəyişdirilərək bu üç müddəa dəyişdirildi. Ölkədə 20 il fasiləsiz yaşamaqla bağlı tələb ümumiyyətlə çıxarıldı. 200 təsisçi tələbi 50 nəfərə endirildi. Qeydiyyat üçün tələb olunan 10 min nəfər üzvün sayı 5 min nəfərə endirildi. Və dövlət qeydiyyatı olmayan siyasi təşkilatın partiya adından danışması, özünü partiya adlandırması qadağan edilir. Hakimiyyət ilkin olaraq o qədər absurd tələblər qoydu ki, sonra bu tələblərdən geri çəkilib, özünü güzəştə gedirmiş kimi göstərib, mürtəci qaydaları qanunləşdirmək niyyətindədir. O müddətlər ki, qısalığına görə narahatçılıq yaradırdı, deyək ki, zaman azdı sənədləri toplamağa görə. Orada müddətlər təxminən 2 dəfə artırılıb. O müddətlər ki, o rəqəmlər ki, partiyanın təsis edilməsi, sonra qeydiyyatı, sənədlər, sənədlərin yoxlanılması və s. O müddətlər ki, daha çox idi və narahat edirdi o rəqəmlər, o rəqəmlər də təxminən 2 dəfə azaldılıb.
Bugün hakimiyyət təmsilçiləri mürtəci təkliflərlə həqiqi siyasi partiyaları məhv etmək məqsədini qarşısına qoyan layihəni inkişaf etmiş demokratik ölkələrin təcrübəsinə söykənərək hazırladığını deyirlər. Əslində onların dilə gətirdikləri hər nümunə, hər rəqəm manipulyasiya və yalandan başqa bir şey deyil. 5000 rəqəmi, qanunda partiyaların qeydiyyatı üçün tələb edilən 5000 rəqəmi çox az sayda Avropa ölkələrinin də təcrübəsində var. Lakin aralarında çox ciddi fərq var. Azərbaycanda məclisin təsdiqinə çıxarılan qanun layihəsində partiyanın qeydiyyatı üçün 5000 üzvün siyahısı tələb olunur. Məhz üzvün. İndi baxaq, Avropanın çox az sayda ölkələrində qeydiyyatla bağlı nə tələb olunur? Avstriyada, İspaniyada, Norveçdə, Portugaliyada dövlət qeydiyyatından keçmək üçün siyasi partiyalar ölkə vətəndaşlarının petisiya şəklində sadəcə 5000 imza toplamalıdırlar. Sadəcə imza, üzvlük deyil. İsveçdə bunun üçün 1500, Rumıniyada 251, Bolqarstanda və Polşada 50, Macarstanda isə 10 üzvün deyil, məhz seçicinin imzası lazımdır. Əksər Avropa ölkələrində, həmçinin Türkiyədə partiyanın qeydiyyatı üçün heç imza da lazım deyil. 85 milyonluq Türkiyədə qeydiyyatı üçün partiyanın 30 nəfər üzv təsisçisinin olması yetərlidir. Bir göndərmədik, o təcrübəni öyrəndik, nə ehtiyac var? Baxın, Venesiya komissiyasının sabit rəyi yoxdur, mən sizə deyim. Çexiya üçün başqa bir rəy veribdir, tutaq ki, orada 7000 göndərib, göstəribdir o üzvlərin, təsisçilərin sayını. Başqa birində eyni əhali kateqoriyasına görə fərqli rəqəmlər qoyub. Bir daha qeyd etmək istəyirəm ki, partiya üzvü deyil, sadəcə ölkə vətəndaşlarının imzası lazımdır. Lakin onu da deyək ki, Avropada heç də bütün ölkələrdə partiyalardan dövlət qeydiyyatı tələb olunmur. Məsələn, dünyanın ən inkişaf etmiş güclü dövlətlərindən olan Almaniyada partiyaların dövlət qeydiyyatı məsələsi ümumiyyətlə yoxdur. Halbuki son Bundestaga seçkilərdə 47 partiya iştirak etmişdi. İsveçrədə, Yunanistanda da eyni ilə qeydiyyat məsələsi ümumiyyətlə yoxdur. Məsələn, İrlandiyada partiyanın qeydiyyatdan keçməsi yalnız ona görə lazımdır ki, partiyanın adı namizədlərinin soyadlarının yanında qeyd edilə bilsin. İsveçdə isə qeydiyyat partiyaya öz adının istifadəsi üçün eksklüziv hüquq verir. Bütün bu ölkələrin hamısında qeydiyyat formal xarakter daşıdığı üçün heç bir ciddi tələb yoxdur. Bir daha deyim ki, hakimiyyətin 5000 üzv tələbi və bununla bağlı Avropa nümunələrinə istinad etməsi yalan və manipulyasiyadır. Yəni model var da, Avropa modeli demirik. Venesiya komissiyası rəy verir də, deyir ki, əhalinin 0,1% qədər burada təəssübkeş olmalıdır, düzdürmü? Biz də ona görə 10 min qoymuşduq ki, Azərbaycanın 10 milyon 200 minə yaxın əhalisi var, bu da olsun 10 min. Bu layihənin ölkədə siyasi partiya institutunun gerçək anlamda yox edilməsinə yönələn ikinci müddəa isə partiyaların dövlətdən asıllığını və nəzarətini gücləndirmək məqsədi ilə vaxtaşırı rejistrdə yoxlanılmasıdır. Qanun layihəsinin 7.2-ci maddəsində qeyd olunub ki, dövlət elektron informasiya ehtiyatlarından istifadə etməklə siyasi partiya üzvlərinin rejistrində olan məlumatları ildə azı 2 dəfə nəzərdən keçirilir. Digər bənddə isə qeyd edilir ki, dövlət qeydiyyatına alınmış siyasi partiyada üzv sayının 4500-dən aşağı olması halında həmin siyasi partiyanın dövlət qeydiyyatının ləğvi barədə məhkəmədə iddia qaldırılır. Hələ bunun üçün də ayrıca qurum yaradılır. Bürokratiyanı kiçiltmək əvəzinə onu daha da şişirdir, səbəbsiz yerə böyüdür. Büdcədən bəslənən əlavə məmur ordusu yaradır. Bu müddəa siyasi partiyaların işinə birbaşa müdaxilədir və onları dövlətdən asılı vəziyyətə salmaq deməkdir. Azərbaycanda bugün 60-a yaxın siyasi partiya fəaliyyət göstərir. Bu rəqəm yaxşı göstərir, deyil. 60 siyasi partiya, 60 siyasi platforma, siyasi ideya deməkdir. Hər partiyanın da öz həqiqəti var. Qəbul olunacaq bu qanun sərt olmalıdır. Halbuki partiyanın ayaqda qalıb qalmamasına dövlət deyil, seçki qərar verməlidir. Daha doğrusu, vətəndaş.
Seçkidə vətəndaşdan səs ala bilməyən, insanların etimadını doğrulda bilməyən partiya onsuz da öz-özünə siyasi səhnədən yox olub gedəcək. Rəqabətli sistemin qaydaları bunu deyir. Yarışlarda özünü sübut edə bilməyən idmançı yarışlara qatla bilməyib çıxıb gedir. Bizə yaxın olan Türkiyənin təcrübəsinə baxaq. 90-lardan bu yana nə qədər məşhur, hətta hakimiyyətdə belə olan siyasi partiyalar var idi ki, sonrakı dönəmlərdə vətəndaşın səsini və etibarını qazana bilməyib, siyasi səhnədən ümumiyyətlə yox olub getdilər. Onları dövlət ləğv etmədi. Güncəllədik. 2012 sonuna qədər kurulan 280 partisinin kaçı seçimə girmiş? 53. Peki, tek bir kere girenleri çıktığımızda 53-24. Siyasi partiyaların yaradılması, qeydiyyatı, qeydiyyatının ləğvi və s. müddəalar üzrə hüquqi bazasını təşkil edən və Azərbaycanın da imza atdığı bir sıra beynəlxalq sənədlər, konvensiyalar, aktlar mövcuddur. İstər ATƏT-in insan haqları və azadlıqlarla bağlı mövcud sənədlərində, istərsə də Avropa Şurasının Venesiya Komissiyasının sənədlərində, tövsiyələrində açıq aydın qeyd edilib. Dövlətlərin qəbul etdikləri qanunlar partiyaların yaradılması və fəaliyyəti üçün heç bir halda həddən artıq tələblər qoymamalıdır. Əksinə, bərabər şərtlər altında bir-biri ilə yarışa bilməsi üçün tam azad şərait yaratmalı və hüquqi təminat verməlidir. Belə ki, Venesiya Komissiyası Katibliyinin siyasi partiyalar sahəsində Qabaqcıl Təcrübə Məcəlləsinin hazırlanmasına dair qeydində göstərilir ki, siyasi partiyalarda azad birləşmə prinsipini pozan problemlər mövcuddur. Məsələn, bəzi ölkələr siyasi partiyaların qeydiyyatdan keçməsini tələb edirlər. Əslində, qeydiyyat proseduru öz-özlüyündə siyasi partiyalarda birləşmə hüququnu pozmasa da, lakin qeydiyyat üçün əvvəlcədən tələb olunan bəzi şərtlər Avropa standartları ilə ziddiyyət təşkil edə bilərlər. Ziddiyyətlər bunlardır. 1. Üzvlərin minimal sayı ilə bağlı tələb və 2. illik yenidən qeydiyyat. Siyasi partiyaların fəaliyyəti üçün əsas insan haqları və azadlıqlarını məhdudlaşdıran istənilən məhdudiyyət insan haqlarına dair Avropa Konvensiyasını və digər beynəlxalq sənədlərin mövcud tələblərinə cavab verməlidir. Partiyaların qeydiyyata alınmaması və yaxud qeydiyyatının ləğv edilməsi yalnız Venesiya Komissiyasının 1999-cu ildə hazırladığı sənəddə nəzərdə tutulmuş hallarda baş verə bilər. Həmin hallar bunlardır. Əgər siyasi partiya zorakılığı təbliğ edərsə, yaxud demokratik konstitusiyalı quruluşu devirmək üçün siyasi vasitələrdən istifadə edərsə və bununla da hüquq və azadlıqları pozarsa, həmin siyasi partiyanın qeydiyyatı ləğv edilə bilər. Hakimiyyətlər üzvlərin sayı, qurultayların keçirilməsi vaxtları, regional şöbələrin fəaliyyəti və s. bu kimi məsələlərə görə partiyaların fəaliyyətinin siyasi və digər vasitələrlə istənilən nəzarətindən çəkinməlidirlər. Bu sadaladıqlarım beynəlxalq sənədlərdə qeyd edilən müddəalar və tövsiyələrdir. Biz ilk növbədə qanun layihəsinin prinsiplərini və beynəlxalq tələbləri nəzərə almalıyıq. Bizim hər birimiz bilir, Azərbaycan artıq Avropa məkanının tərkib hissəsi olduğu üçün ilk növbədə Avropanın qabaqcıl dövlətlərinin təcrübəsi nəzərə alınmalı idi. Milli Məclisin təsdiq etmək istədiyi layihəni müdafiəyə qalxan hakimiyyət nümayəndələri had desələr də ki, layihə beynəlxalq qanunvericiliyə və Avropa təcrübəsinə söykənir. Venesiya Komissiyasına göndərilib, təəssüf ki, bunlar hamısı yalandır və beynəlxalq sənədlərin, həm də Avropa təcrübəsinin manipulyasiyasıdır. Yəni, faktların təhrif edilməsi və özünə sərf edən şəkildə təqdim edilməsidir. Yeni qanun layihəsinə görə parlamentə düşən partiyalar dövlət büdcəsindən maliyyələşəcəklər, lakin seçkidə iştirak edib məclisə düşməyən və 2,5% səs alan partiyalara da dövlət maliyyə dəstəyi verəcək. Amma maliyyə hansı kriterilərlə ölçüləcək, bəlli deyil. Məsələn, Rusiya qanunvericiliyinə görə 5%-li bariyeri aşmayan və 3% səs toplayan partiyalar növbəti seçkilərə qədər müəyyən imtiyazlarla təmin olunurlar. Dövlətdən daimi maliyyə dəstəyi alırlar. Həmin partiyalara maliyyə bu şəkildə hesablanır. Hər seçici səsinə 152 rubl hesablanır.
Yeri gelmişken, işin əslini öyrənərkən Rusiyadakı partiya sistemini, qanunvericiliyi də araşdırdıq. Bunu sizinlə bölüşmək istəyirəm. Rusiyada çox partiyalı sistem mövcuddur. Ancaq bununla belə vahid Rusiya partiyası yaradıldıqdan və 2003-cü il seçkilərindən sonra ölkədə faktiki olaraq dominant partiyalı sistem formalaşıb. Çünki həm qanunverici, həm icra edici hakimiyyətdə olanlar vahid Rusiya partiyasının üzvləridirlər. 2021-ci ilin məlumatına əsasən 32 siyasi partiya qeydiyyatdan keçib. Onların yalnız 30-unun seçkidə iştirak etmək hüququ var. Son 10 ildə Rusiyada siyasi partiyaların sayı əhəmiyyətli dərəcədə həm artıb, həm də azalıb. Məsələn, 2011-ci ildə əgər 7 partiya var idisə, Avropa Şurası İnsan Hüquqları Məhkəməsinin qərarından və 2011-2012-ci illər kütləvi etiraz aksiyalarından sonra siyasi partiyaların qeydiyyatı ilə bağlı qanunvericilik demokratikləşdirildi. Qeydiyyat üçün partiya üzvlərinin sayı 80 dəfə azaldıldı, 40 mindən 500 nəfərə indirildi. Qeyd edək ki, 2004-cü ilə qədər qeydiyyat üçün 10 min partiya üzvünün olması tələb edilirdi və sonradan dəyişdirilərək artırıldı. Nəzərə alaq ki, bu rəqəmlər əhalisi 144 milyon olan bir ölkəyə aiddir. Qanunvericiliyə edilən dəyişikliklər partiyaların sayının çoxalmasında sıçrayışa səbəb olsa da, lakin 2014-cü ildən qeydiyyat kəskin şəkildə azaldıldı və ümumiyyətlə dayandırıldı. 2012-2014-cü illərdə Rusiyada siyasi partiyaların sayı 7-dən 75-ə qədər artmışdı. 2019-cu ildən isə partiyaların sayı yenidən azalmağa başladı. Çünki qanuna görə 7 il ərzində seçkilərə qatılmayan siyasi partiyalar ləğv edilməlidir. Digər tərəfdən isə qeydiyyata alınmayan partiyaların seçkidə iştirak etmək hüququ yoxdur. Yeri gəlmişkən müqayisə üçün deyim ki, 57 milyonluq İngiltərədə parlament seçkilərində iştirak etmək üçün 3 seçicinin imzası namizədin seçkilərdə qeydiyyatdan keçməsinə yetərlidir. Hazır ki, 8-ci çağırış Dumada 2021-ci il seçkilərindən sonra 8 partiya yerləşdirilib. Təsəvvür edin ki, 95-ci il Duma seçkilərində 272 siyasi partiya və birliklər iştirak edirdi. Bundan sonra partiyaların sayını azaltmaq arzusu ilə Rusiya hökuməti qanunvericiliyə ciddi dəyişikliklər etməyə başladı. Bununla bərabər seçkilərin də sayı azaldılmağa başlandı. Qanunvericiliyə dəyişiklik edilərək seçkilərdə yalnız siyasi birliklərin iştirakına icazə verildi və nəticədə 1999-cu il seçkilərində 139 siyasi birlik yarışırdı. 2002-ci ildən partiyaların taleyi Ədliyyə Nazirliyinin ixtiyarına buraxıldı. Ədliyyə Nazirliyi partiyanı qeydiyyatdan keçirə bilərdi, yaxud qeydiyyatını ləğv edə bilərdi. Bununla da elə sistem formalaşdı ki, 10 illərlə Dumaya hər seçkidə oxşar nəticələrlə eyni partiyalar keçir. Lakin bu partiyalar Kremlin nəzarətində və cızdığı həlqənin içərisində fəaliyyət göstərirlər. Elektoratı nəzarətdə saxlamaq məqsədi ilə Kreml onların qarşısına bu vəzifəni qoyub. Həlqədən kənara çıxmaq olmaz, ancaq həlqənin içində azalmaq da olmaz. Bununla bərabər hər seçki dönəmində Kreml seçkilərə canlılıq qatmaq və fərqlilik göstərmək üçün yeni oyuncaq partiyalar yaradırdı. Çünki seçkidə aktivlik ciddi şəkildə aşağı düşərsə, bu artıq parlamentin legitimliyini sual altına qoyur. Hayşiyə çıxaraq onu deyim ki, bizdə seçkiləri saxtalaşdıran karusel əməliyyatı həm də buna xidmət edir. Seçici aktivliyini göstərməyə və məclisə legitimlik qazandırmağa. Kremlin layihə partiyalarının məqsədi heç də seçkini udmaq deyil, sadəcə seçki şousuna rəng qatmalı idilər. Bu layihələrin adını yəqin ki, xatırlayırsınız. 2003 seçkilərində Vətən Partiyası, 2007-də Rusiyanın Patriotları, 2011-ci ildə Vətəndaş Gücü, 2021-ci ildə Yeni Adamlar Partiyaları idilər. 2000-lərin əvvəllərindən yaranmış bu partiyalar növbəti seçki dönəminə artıq yox olub getmişdilər. Bir sözlə, qanunvericilik elə hala gətirildi ki, siyasi iştirakçılıq minimuma indirildi və sistem daxili partiyalar formalaşdırıldı. Hazırda Rusiyada partiyalar barışanlara və barışmayanlara bölünür. Eyni ilə bizdəki kimi, prezidentə biət edənlərə və etməyənlərə. Əslində, etməyənlərin sayı 1-2 partiyadır.
Cemiyetimizde radikallık, kara yolculuk meyilleri var. Siyasi medeniyette etikada ciddi kusurlar var. Daha dehşetlisi ise ifrat milletçiliğe, dini fanatizmin meyilli insanlar var. Fanatizmden her zaman faşizm kokusu gelir. Deyilenlerin siyasi partilere sızmasının karşısını qəti şekilde almak için almak lazım gelir. İlham Əliyev, Ədalət Vəliyevə göstəriş verərək bu barışanlardan ibarət yeni siyasi konfigurasiya yaratmağı tapşırıb. Yəni, yeni siyasi konfigurasiyanın mahiyyəti bundan ibarətdir. Hakimiyyətin dəstəyi ilə və dövlətin pulu ilə yeni müxalifət formalaşdırılır. Cəmiyyətə və xaricilərə bu partiyalar müxalifət, eyni zamanda parlament partiyaları kimi təqdim olunur. Bir sözlə, vəziyyət Rusiyada olduğu kimi konservləşdirilir. Partiya sistemi, müxalifət sözü belə keçir avtoritar liderin sərəncamına. Bu qaydalara uymayan həqiqi tənqidçi siyasi qruplar isə azlıqda qalaraq marginallaşmağa məhkum edilirlər. Çünki qanun layihəsi qeydiyyat tələb edir və dövlətin möhürlə icazə vermədiyi halda partiya adından danışmaq hüququnu qadağan edir. Ən önəmlisi isə hakimiyyətin iştirakı olmadan aşağıdan yarana biləcək yeni təşkilatların qarşısı alınır. Yeni qanun layihəsi yeni sistemin hüquqi bazasını yaratmaq məqsədi ilə məclisə göndərilib. Yeni qanun layihəsinin zəruriliyini əsaslandırmaq üçün istifadə olunan tezislərdən biri ölkədə partiyaların sayının həddən artıq çox olması göstərilir. Az öncə dediyimiz kimi, bugün Azərbaycanda 59 partiya rəsmi qeydiyyatdan keçib. Onların da təxminən yarısı 23 partiya 2005-2022-ci illərdə məhz İlham Əliyevin hakimiyyəti dövründə qeydiyyata alınıb. Bunların bir neçəsini çıxmaqla qalan hamısı kağız üzərində mövcud olan, strukturu və sosial bazası olmayan partiyalardır. Əgər partiyaların sayı çoxdursa və sayları azaldılmalıdırsa, əgər hakimiyyətin dediyi kimi partiyaların bir gücü yoxdursa, onda niyə 46 partiya ilə dialog imitasiyasını edirlər? Bir var xalqın partiyası, yəni aşağıdan hansısa maraq qruplarının yaratdığı siyasi təşkilatlar, bir də var hakimiyyətin yaratdığı və qeydiyyat mühürü verdiyi öz partiyaları. Bu partiyalar parlamentdə saxta mandatdan tutmuş, geniş maliyyə imkanlarına qədər böyük imtiyazlarla təmin edilirlər. Lakin bircə sosial bazası olmayacaq. Yeni konfigurasiyanın daxilində bu problem deyil. Məsələyə başqa yöndən baxmağı təklif edirəm. Bir anlıq təsəvvür edək ki, hazırda müzakirəsi gedən qanun layihəsi çox mütərəqqi və həqiqətən də demokratik ruhludur. Amma ölkədə media azadlığı yoxdursa, toplaşma azadlığı yox edilibsə, seçkilər saxtalaşdırılırsa, siyasi partiyalar necə fəaliyyət göstərə bilər axı? Məsələ burasındadır ki, hətta bu şərtlər altında belə hakimiyyətin müqavimətini qıra bilmədiyi qruplar var ki, siyasi partiyalarda birləşmək istəyəcək, siyasi iştirakçılığı təşviq edəcək. Hakimiyyəti narahat edən də elə budur. Odur ki, bütün işi müqaviməti tamamilə qırmağa, siyasi iştirakçılığı yox etməyə, yeni yarana biləcək siyasi rəqiblərinin qarşısında hüquqi sədlər çəkməyə yönəlib. Dövlət qeydiyyata almadıqca heç kimsə siyasi partiya adından danışa bilməz. Halbuki bu müddəa elə birləşmə azadlığını kobud şəkildə pozur və Azərbaycanın da qəbul etdiyi, imzaladığı Avropa Konvensiyasına daban-dabana ziddir. Böyük ehtimalla qəbul olunacaq. Bizi narahat eləmir, şəxsən bizim partiyanı narahat eləmir. Biz özümüz maraqlıyıq ki, qanun qəbul olunsun və ölkənin də əsas problemi necə qanunun qəbulunda deyil, əsas qanuna necə riayət olunmasındadır. Hakimiyyətlə dialogda olan partiyalardan birinin nümayəndəsi qanun layihəsini müdafiə etmək üçün belə bir söz istifadə etmişdi. İndiki mərhələ belə bir qanunu dövlətin partiyalara nəzarətini tələb edir. Düzü, indi hansı fərqli mərhələdir, ona barışıqda olan siyasətçi aydınlıq gətirmədi. Çünki özü də bilirdi ki, manipulyasiya ilə məşğuldur. Amma önəmli olan başqa məqamdır. Bu adamlar qanun layihəsini müdafiə etmək üçün inkişaf etmiş demokratik ölkələrin təcrübəsinə istinad edirlər. Lakin bilmirlər ki, inkişaf etmiş demokratik dünyada dövlətin ictimai-siyasi həyatda iştirakı minimuma indirilib. Ötən verilişimizdə Gürcüstanın islahatlarından danışarkən demişdik ki,
İslahatları həyata keçirən komandanın əsas məqsədi ictimai-siyasi həyatda dövlətin iştirakını azaltmaq və azad mühit yaratmaq idi. Bu qanun layihəsi isə əksinə siyasi həyatın əsas aktorlarından olan partiyaları dövlətin birbaşa nəzarəti altına alır. Onu həm də dövlətdən asılı vəziyyətə salır. Halbuki Avropa standartları, bütün beynəlxalq sənədlər dövlətin müdaxiləsini, istənilən nəzarətini yol verməz hesab edir. Siyasi partiyalarla bağlı konvensiyanın qəbul etdiyi sənəddə bütün hallar üzrə vurğu bunun üzərindədir. Siyasi partiyaların qadağan edilməsi yaxud buraxılması üçün səbəb siyasi partiyanın sivil deyil, zoraki, qeyri-konstitusion yolla hakimiyyətə gəlmək fəaliyyəti ola bilər ki, bu da məhkəmədə sübuta getirilməlidir. Konvensiya bəyan edir ki, insanların assosiasiya, təşkilat yaratmaq azadlığı təmin olunmalıdır və bunu göstərilən hal xaricilində heç nə qadağan edə bilməz. Əsas meyyar insanların konstitusion haqlarının pozulmaması, hüquq və azadlıqların təmin edilməsidir. İlham Əliyevin etmək istədiyi budur. Partiyaları özünün yeni konfiqurasiyasına salmaq və o həlqədən kənara buraxmamaq. Necə deyərlər, dələni çarxa salır və fırladır. Dələ hərəkətdədir, dayanmadan qaçır, çarxı işlədir, enerji xərcləyir. Amma ki, nə faydalı əmsalı var, nə də gözlə görünəcək ciddi bir iş. Bu konfiqurasiya qoşulan partiyaların məqsədi nədir? Çox sadə. Ən yaxşı halda parlamentə bir mandat almaq. Ən pis halda dövlətin, daha doğrusu prezidentin qayğısı sayəsində siyasət adına siyasi səhnədə qalmaq. Bunun üçün onlar dövlət hesabını bəslənəcəklər. Bir tərəfdən partiyalar çoxdur, onların xalqa hər hansı dəstəyi yoxdur, sosial bazaları yoxdur, sayları azalmalıdır deyirlər. Digər tərəfdən isə layihənin 25.2-ci maddəsində parlamentə düşməyən partiyaların dövlət tərəfindən maliyyələşməsini nəzərdə tuturlar. Təsəvvür edirsiniz, hansısa partiya seçkidə uduzur, lakin dövlət büdcəsindən, yəni bizim cibimizdən onlara pul ayrılır. Hakimiyyət bizim cibimizin hesabına öz cibindəki partiyaları bəsləyir. Bu, heç də nə partiyaların ayaqda qalmasını, nə də seçkini təşviq etmək niyyətini güdür. Çünki partiyalara dəstək verən və seçki institutunu möhkəmləndirmək istəyən hakimiyyət heç vaxt əsl müxalifəti əzməzdir. Seçkiləri isə hamının gözü önündə biabırçı şəkildə saxtalaşdırmazdı. Yeni qanun layihəsi ilk cümləsindən son nöqtəsinə qədər partiyaların qeyri-hökumət təşkilatları səviyyəsinə endirilməsi ideyası üzərində yazılıb. Partiyaların fəaliyyət istiqamətlərini açan bütün müddəalarda partiyaların hakimiyyətə təkliflər, tövsiyələr verə biləcəyi, siyasi iştirakçılığı, seçkini təşviq edə biləcəyi, yəni bu kimi qeyri-hökumət təşkilatlarının bütün fəaliyyət istiqamətləri yazılıb. Lakin, əsas və önəmli müddədən başqa, siyasi partiyaların hakimiyyəti qura biləcəyi və idarə etmədə iştirakına dair heç bir müddə yoxdur. Halbuki, siyasi partiyanın məqsədi və məramı hakimiyyətə gəlmək və öz ideologiyasına, proqramına söykənərək dövləti idarə etmək, yeniliklər gətirməkdir. Qanun layihəsi 5000 üzv tələbi ilə birləşmə azadlığını məhdudlaşdırır. Birləşmə azadlığının mahiyyəti elə ondadır ki, insanların birləşmə istəyi süni qaydalarla məhdudlaşdırılmasın. Məhdudlaşdırılırsa, deməli, bu azadlıq təmin olunmur. Bir sözlə, 5 nəfər birləşmək istəyirsə, onlara sayınız 15 olandan sonra birləşə bilərsiniz, deyilə bilməz. Son olaraq, bir daha onu vurğulayaq ki, hakimiyyətlərin dəyişkənliyi, rəqabətli partiya sistemi, ədalətli və şəffaf seçkilər dövlətləri güclü edir. Dövləti güclü edən meyyar bir adamın qurduğu konfiqurasiya deyil, seçki və xalqın iradəsidir. Sonda sizdən bir daha rica edirik. Bizim YouTube kanalını bəyənəsiniz, paylaşasınız, öz fikirlərinizi bizimlə bölüşəsiniz. Bu, RSI kanalının daha da böyüməsinə, böyük auditoriya çatmasına kömək olacaq.